Əzizəm vətənlərim, millətim, ümmətim, mən Əhəd Məmmədli Xətay 33 sayılı 1-ci seçki dairəsindən namizədliyimin irəliyə sürmüşəm. Ona görə irəli sürmüşəm, təkcə mən o dairədə yaşadığım üçün deyil. Həmin o dairə, həmin o ərazi, həmin o binalar 1978-ci, 79-cu illərdə tikilənlər mənim ailəm orada yaşayır. Və mən həmçin orada namizədliyimi irəli sürmüşəm. Orada məktəbdə oxumuşam. Yəni başqaları kimi, başqa namizədləri kimi, demirəm biri Lənkərandan, biri Yasamaldan, biri Bərdədən gəlib orada namizədliyimi irəli sürməmişəm. Amma təkcə ona görə ki, yox ki, mən oradayam, orada yaşayıram və namizədliyimi irəli sürmüşəm. O məntiqlə gərək kim hamda yaşayır, hamma ilə yaşadığı dairələrdən namizədliyini irəli sürsünlər. Mən həmçinin ona görə Xətay 33 sayılı 1-ci seçki dairəsində namizədliyimi irəli sürmüşəm ki, parlament seçkilərinə təkcə Xətay 33 sayılı dairəni yox, bütün Azərbaycanı orada bir Əhəd Məmmədli olaraq AK Partiyanın başqanın birinci müavini olaraq təmsil edim. Çünki aşağı-yuxarı bütün dairələr, bütün dairələr eynidir Azərbaycana. Yəni, bütün Azərbaycan Xətay 33 sayılı seçki dairəsidir. Xətay sayılı 33 seçki dairəsi də bütün Azərbaycandır. Yəni, bütün problemlər hər yerdə eynidir. Mən burada bir təkcə bir dairənin namizədi olaraq yox, Azərbaycan Milli Məclisinə, parlamentinə bir namizədi olaraq çıxış etmək istəyirəm. Mən Əhəd Məmmədli Fərhad oğlu kiməm? Mən təkcə gənc, yeni namizəd olaraq bu seçkilərdə iştirak edə bilərəm. Mən gənc yeni olduğum kimi də həm də keçmiş siyasi tarixə malikəm. Siyasi tarixim mənim 18 yaşımda mən peşəkar siyasətlə məşğulam. Bu 18 yaşımdan 37 yaşıma qədər siyasi meydanlarda, mübarizələrdə, zindanlarda fəaliyyətim, həyatım keçib. Yəni, həyatımı ədalətsizliyə, gəncliyimi ədalətsizliyə, haqsızlığa qarşı xəsr etmiş adamam. Zindanlar, meydanlar keçmiş. Azərbaycanın ən bədnam həbsxanası olan mən 14 saylı cəzə çəkmə müəssisəsində siyasi fəaliyyətimə görə, mitingdə iştirak etdiyimə görə, bu hakimiyyəti dəyişmək cəhdində bulunduğuma görə həbsxanaya atılmışam. Ən çətin bir həbsxanada azadlıqdan məhrum edilmişam. Amma bütün bunlara rəğmən həbsxanadan üzüaq çıxmışam. Yəni, bu hakimiyyətə heç bir halda nə həbsxanada, nə azadlıqda boyunduruq olmamışam, heç bir halda nəsə söz verməmişəm. Yəni, siyasi bu barizəmiz, özümüz, təmsil olduğumuz AK Partiya kimi ağdır, təmizdir, qüsursuzdur. Yəni, mən burada iddia edirəm ki, AK Partiya olaraq, mən qurucularından olduğum, təsisçilərindən olduğum partiya Azərbaycan siyasətində, iqtidarla, müxalifətdə ən təmiz, ən qüsursuz bir partiyadır. Yəni, bizimlə hakimiyyətlə, ya hakimiyyətin hansısa dairələri ilə və yaxud hansısa bir ölkələrlə, nə Amerika ilə, nə Avropası ilə, nə Rusiyası ilə, nə İranı ilə heç bir əlaqəmiz yoxdur. Biz xalqın partiyasıyıq, biz millətin namizədləriyik. AK Partiya Bakıdan başlayaraq Naxçıvan daxil olmalı namizədlərini bu parlament seçkilərində irəli sürüb. Və Azərbaycan xalqım, mən sizə burada müraciət edirəm ki, harda Vahid Azərbaycan Partiyası, AK Partiya namizədlərini gördünüz, onlara səs verin, onlara dəstək olun ki, biz parlamentdə sizin sözünüzü deyə bilək, sizin sözünüzü deyək. Biz nə bu köynə iqtidarın, nə də bu köynə müxalifətin nümayəndələri. Biz nə Heydər Əliyevin adından, nə Məhəmməd Əmin Rəsulzadənin adından, nə Əbülfəz Elçibəyin adından, nə də İlham Əliyevin adına kölgəsində söykənərək siyasi mübarizəmizi, siyasi fəaliyyətimizi aparırıq. Biz bir ideologiyaya söykənmişik, biz fərdlərə söykənməmişik, biz keçmişə söykənməmişik, biz vəfat edən siyasi şəxslərə söykənməmişik, onların kölgəsi altında gizlənməmişik. Biz bir böyük ideologiya, Türk-İslam ideologiyasına, Türk-İslam təfəkkürünə söykənərək bu siyasi mübarizəyə atılmışıq, meydandayıq. Heç kəsə söykənməyərək yeni bir partiya qurmuşuq və qısa müddətdə Azərbaycanda tanınmağa, özümüzdə söz etdirməyə nail olmuşuq. Və bundan sonra artıq parlament binalarında, Azərbaycan Milli Məclisində özümüzdə söz etdirmək istəyirik və sizin real problemlərinizə real kömək olmaq istəyirik. Mən burada yalandan vəddər verim ki, mən deputat olsam, nə bilim, yollar düzəldəcəm, sizləri hamımızı işdən təmin edəcəm, nə bilim, belə eləyəcəm, xeyr. Amma mən bunu sizə söz verəm, mən deputat olsam, mən millət vəkili olsam,
əlimdən gələni edəcəm. Yəni təkcə bu sözün mənim xətayı 33 sayılı seçki dairəsinə adiyyəti deyil, bütün Azərbaycana adiyyəti. Mən millət vəkili olsam, təkcə xətanın deyil, Azərbaycanın millət vəkili olacam və əlimdən gələni köməkli eləməyi öz xalqıma çalışacam hər bir sahədə. Öz əlimdə olan məsuliyyətlərdən, resurslardan maksimum dərəcədən istifadə edəcəm ki, Azərbaycanımın, xalqının günü, güzaranı maksimum dərəcədə yaxşı olsun. Maksimum dərəcədə günü, güzaranı əli olsun ki, biz də buna baxaq və xalqımızın xidmətində bir qatqımız olduğuna sevinək. Yəni, biz bu vəzifəni vəzifə üçün, var dövlət üçün, yığmaq üçün yox, biz bir vəzifəyə bir məsuliyyətin altına girmək üçün baxırıq. Ona görə də biz sizdən bu vəzifənin, bu məsuliyyətin altına girməyə özümüzdə güc görürük, özümüzdə cəsarət görürük və ona görə də biz bu yola qədəm qoymuşuq və parlament seçkiləri kimi dövlət əhəmiyyətli tədbirdə iştirak edirik və Azərbaycan xalqım sizin dəstəyinizə ümid edirik. Allahın izni ilə inanırıq ki, sizin dəstəyinizi arxalanaraq Azərbaycan hakimiyyətin siyasi olimpinə doğru addımlayacaq və o, bu addımlardan da biri olacaq ki, Azərbaycan parlamentində Vahid Azərbaycan Partiyası, AX Partiya təmsil olunacaq, Azərbaycan parlamentində Tural Abbası, Əhəd Məmmədli və digər Vahid Azərbaycan Partiyası, AX Partiyanın vətənpərvər millət vəkilləri təmsil olunacaqlar və sizin sözünüzü deyəcəklər. Biz sizlərdən biriyik, biz sizin içinizdən çıxmışıq, biz sizlərdəniz, biz sizin millətdəniz, biz sizin ümmətdəniz, bizim millətimizin də, ümmətimizin də birdir və bütün millət olaraq, ümmət olaraq Azərbaycan siyasətində Azərbaycan xalqını Vahid Azərbaycan Partiyası, AX Partiya təmsil edir və bu təmsilçiliyi də Azərbaycan Milli Məclisində Vahid Azərbaycan Partiyası, AX Partiya olaraq davam etdirmək istəyirik. Səfər bizdən, zəfər Allahdan. Haydır Azərbaycan xalqı!